Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Gündəmin növbəti buraxılışını təqdim edirik. Bugün ölkəmizdə fəaliyyət göstərən əksər dövlət müəssisələri effektiv işləmir. Bunun da əsas səbəblərindən biri də onların xərclərini doğru idarə edilməməsidir. Bu isə birbaşa dövlət satın almalarından gedir. Elə bugün biz bu mövzu ətrafında geniş müzakirə aparacağıq. Onun həm hüquqi, həm də iqtisadi tərəfinin müzakirəsini edəcəyik və Vəkillər Kollegiyasının üzvü Roman Qaraşov və eyni zamanda studiyamızın qonağı Zaur Əhmədovla birlikdə. Hər vaxtınız xeyir olsun, Zaur müəllim. Roman bəy, sizi də salamlayırıq. İstəyərdik ki, birlikdə bu mövzu ilə bağlı ətraflı müzakirəmizi aparaq. İlkin olaraq istərdik Roman bəy sizdən soruşaq. Azərbaycanda dövlət satın almaları ilə bağlı hüquqi baza təkmilləşdirilmi və bugünün tələblərinə cavab verilmi? Bəli, qeyd etmək istəyirəm. Ümumiyyətlə kifayət qədər aktual bir məsələyə toxunmuşuz. Çünki dövlət satın alması ilə bağlı müddialar, ümumiyyətlə satın alma prosesi ilə bağlı demək olar ki, bütün dövlət müəssisələrini, idarə və təşkilatlarını əhatə edən məsələdir. Və kifayət qədər ötən illər ərzində bu sahədə pozuntuların olması və maliyyə şəffaflığının təmin olunmaması, o cümlədən haqsız rəqabət prosesi ilə bağlı kifayət qədər çoxsaylı pozuntulara rast gəlindiyinin şahidi oluruq. Lakin qeyd etmək istəyirik ki, hal-hazırda bu sahəyə daha çox diqqət ayrılmışdır. Məlumdur ki, İqtisadiyyat Nazirliyi yanında antihisar və istehlak bazarına nəzarət üzrə dövlət xidməti fəaliyyət göstərir və hal-hazırda dövlət satın almaları ilə bağlı mərkəzləşmiş dövlət siyasətinin bir növ həmin qurum tərəfindən həyata keçirilir. Bununla bağlı dövlət satın almaları haqqında qeyd edə bilərik ki, qanun mövcuddur və həmin qanun bütövlükdə satın alma prosesi ilə bağlı bütün müddiaları əhatə edən normativ sənəddir. Hal-hazırda da məlumdur ki, Milli Məclisdə komitə iclaslarında artıq qanunda müəyyən dəyişikliklərin olunması, dövrün tələblərinə uyğunlaşdırılması və sahibkarların daha aktiv şəkildə satın alma proseslərində iştirakı üçün şərait yaradılmasından bağlı dəyişikliklər təklif olunmuşdur və müzakirələr hal-hazırda keçirilir. Eyni zamanda yeni dövlət satın almaları haqqında qanunun da qəbul olunacağı yaxın vaxtlarda gözlənilir. Çünki hazırlıq işləri bu barədə də gedir, yəni layihə şəklindədir. Qeyd etməliyik ki, ümumiyyətlə, yalnız bu qanunverici aktı deyil, eyni zamanda pozuntular zamanı da, məsələn, inzibati məsuliyyətinin tətbiq olunması, eyni zamanda cinayət məsuliyyətinin tətbiq olunması ilə bağlı da cəza qanunvericiliklərinə müəyyən dəyişikliklər edilmişdir. 445-1-ci maddəsində Dövlət İnzibati Xətalar Məcəlləsində birbaşa satın alma proseduru ilə bağlı hər hansı bir pozuntu baş verməsi ilə bağlı sərt cəza tədbirlərinin tətbiq olunması göstərilir və kifayət qədər geniş miqyasları özündə birləşdirir. Eyni zamanda cinayət qanunvericiliyinə satın alma proseslərinin pozulması və dövlətə bunun nəticəsində xeyli ziyan vurma ilə bağlı cinayət məsuliyyəti müəyyənləşdirilmişdir. Hətta 2 ildən 4 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulmuşdur. Satın alma prosesi ilə bağlı biz qeyd etməliyik ki, cəza sistemindən daha çox prosedurunun özünün şəffaflığı, əl çatanlığı məsələsi daha çox müzakirə olunmalıdır. Çünki hər hansı bir prosesin özünün tamamilə elektronlaşması, eyni zamanda müraciət imkanlarını bərabər, sahibkarlar üçün bərabər şəraitlərin yaradılması, yəni burada haqsız rəqabət mühitinə qarşı mübarizə aparılması deməkdir və stimullaşdırıcı tədbirlərin tətbiq olunması. Çünki məlumdur ki, əvvəllər müxtəlif dövlət strukturları, məsələn, nazirliklər, komitələr satın alma prosedurlarını harada, hansı şəkildə keçirdikləri belə heç kimə məlum deyil, heç vətəndaşlara, məmurlara belə və digər şəxslərə belə məlum olmurdu. Lakin hal-hazırda qeyd etmək istəyirik ki, qanunvericilikdə edilmiş dəyişikliklərə əsasən bütövlükdə satın alma prosedurunun elektronlaşdırılması və şəffaflaşdırılması, eyni zamanda açıq tenderlərin elan olunması, elektron qarşılığı 5.000-dən 50.000 manata qədər olan bütün satın almaların demək olar ki, elektronlaşması və nəticədə 5 milyon manatdan daha böyük məbləğdə artıq satın alma prosedurlarının məhz sırf elektron qaydada təsdiqlənməsi ilə bağlı biz proseslərin şahidi oluruq. Bu istiqamətdə yəni işlər davamlı olaraq həyata keçirilir. Lakin daha da təkmilləşdirilməsinə, daha da bu sahədə qanunvericiliyin istərsə də praktiki vəziyyətin dəyişdirilməsinə, yanaşmada fərqlərin yaranmasına böyük ehtiyac vardır. Roman bəy, minnətdarıq sizə və sizinlə söhbətimizi davam etdirəcəyik. İstəyərdik Zaur müəllim sizin də fikirlərinizi öyrənək. Deməli, Roman bəy, hüquqşünasının qeyd etdiyinə görə bugün ölkəmizdə satın alma proseduru ilə var. Kifayətə qanunlar var, yəni bu yetərlidir. Amma bugün biz nəyi müşahidə edirik? Deyək ki, özəl sektorlar çox kiçik, cüzi məbləğdə bir əməkdaşlıq edə bilməyən, satın alma prosesində iştirak edilməyən bir dövlət müəssisəsi milyonlarla dəyərində olan tenderi udur.
Bu ise kifayet kadar iqtisadi zərərdir ve sahibkarlıq inkişafına da birbaşa mail olan proseslerden biridir. Sizce səbəb nədir onda? Mən ilk öncə Roman müəllimin fikrinlə tamamilə razıyam ki, yəni tenderlər və ümumiyyətlə satın almaların həyata keçirilməsi zamanı ilkin problem məhz qanunvericiliyin dövrün tələblərinə cavab verməməsi ilə əlaqədar idi. Çünki dövlət satın almaları haqqında qanun yəni artıq uzun müddət idi ki, yenilənmirdi və bu sahədə olan yeniliklər yəni, dövrün biznesin sürətindən geridə qalırdı. Məsələn, bugün bütün biznes strukturları üçün şəffaflaşmanın, məlumatlara çıxış səviyyəsi artıq tam elektronlaşıb. Yəni, hökumətin qarşısında tapışıq var ki, Azərbaycan 2023-cü ildə artıq elektron hökumətin qurulması, yaranması baş tutacaq və bu qədər böyük verilənlərə, bu qədər böyük məlumat bazasına çıxış imkanlarının mövcud olduğu halda, bayaq Roman müəllimin də qeyd etdiyi kimi, hələ hətta nazirliklərin, komitələrin keçirdiyi elə tenderlər var idi ki, ümumiyyətlə UDAN'ın, yəni UDAN təşkilat belə bəlli deyil idi. Yalnız xüsusi bir maraq göstərib, deyək ki, xüsusi bir cəhsək göstərib, araşdırmaya ehtiyac olduğu zaman məlum olunurdu ki, bu şirkət podratçısı kim olub, əsas, yəni icraçı şirkət kim olmuşdu, tenderlər hansı şərtlərlə, hansı qiymətlərlə qalib olmuşdu. Ancaq bugün baş verənlərin sözsüz ki, bir tərəfi qanunvericilikdir, digər tərəfi yenə də bunun icrası hissəsi olacaq ki, və icra hissəsi deyərdim ki, qanunvericilikdən daha çox diqqət tələb edən hissə olacaq. Yəni, burada yenə də nəzərə alsaq ki, hələ dövlət müəssisələrinin böyük bir qismi özəlləşdirilməyib, burada vəsaitlərin birbaşa sahibi dövlətdir və deyək ki, bu vəsaitlərin ən son mərhələ istehsal mı olsun, yaxud bu təmir tikinti işləri mi olsun və yaxud da təchizat prosesi mi olsun. Ən son mərhələyə qədər qiymətlərin bir bəlli bir reyestri olmadan, vahid bir reyestrdə bu qiymətləri müqayisə etmək imkanları olmadan, təkcə qanunvericiliyin gücü ilə bu sahədə maksimal şəffaflıq əldə etmək mümkün olmayacaq. Və bir şeydə biz nəzərə almalıyıq ki, hələ bizdə iri özəlləşdirmə baş tutmuyor, amma bütün iqtisadiyyata daxil olan böyük pullar demək olar ki, dolayısıyla dövlət pullarıdır. Və bu dövlətin marağında olduğu effektivliyində, səmərəlliyində və eyni zamanda dövlətin həmin istiqamətdə apardığı siyasətin uğuruna birbaşa cavab verməli olan bu pulların düzgün istiqamət üzrə, təyinat üzrə və ən səmərəli qaydalarla xərclənməsi üçün həm qanunvericilik tələblərini maksimum həddə çatdırmaq lazımdır, həm nəzarət mexanizmini gücləndirmək lazımdır. Bir məsələni istəyərdim sizdən öyrənək. Dünya təcrübəsini nəzər yetirək. Bugün biz Azərbaycanda dövlət satın almaları deyirik. Amma dünyanın inkişaf etmiş ölkələrində, yəni dövlət satın almaları deyilən belə termindən bir o qədər istifadə eləmirlər. Yəni, dövlət yalnız müdafiə, müdafiə sənayesini çıxmaqla əsasən proseslərin hamısını bu öhdəliyi buraxıb özəl sektorların üzərinə. Çünki dövlət varsa, orada insarçılıq olmalıdır. Amma özəl sektor varsa, orada rəqabət hökmən olmalıdır. Baxın, niyə bizdə bu yanaşma, nə qədər qayda qanunu olsa da bu yanaşma yoxdur? Üzr istəyirəm, hətta bəzi artıq inkişaf etmiş Avropa ölkələrində hətta hərbi sistem belə, dövlət müdafiə sistemində belə də özəl şirkətlər kifayət qədər, yəni demək olar ki, ordunun təminatı məsələsində artıq yəni bunlar tamamilə dövlətsizləşdirilib bu proseslər. Yəni bizdə isə bəli, bu hələ bu məsələdə böyük uğurlara nə imza atılmadı məsələsini gəlib çıxsaq, məsələn nəzərə alaq ki, bizdə hələ iri özəlləşdirilmə həyata keçirilməyib və bu iri özəlləşdirilmədə özəl sektor maksimum, yəni özəlləşdirmə iqtisadiyyatın daha böyük payına özəl sektor nəzarət eləyəndə artıq ümumiyyətlə nəzarət mexanizmi demək olar ki, özü özünə nəzarət mövcud olacaq. Yəni, heç bir sahibkarın pulunu təkrar saymağa ehtiyac yoxdur. O özü ən yaxşı maliyyətçisini, ən yaxşı audit şirkətini prosesləri cəlb edib, onu narahat eləyən məsələləri bir an öncə qərarını verə bilir. Lakin dövlətdə isə bu, yəni, çox böyük bir nəzarət sistemi tələb edir və bu özü, nəzarətin özü də dövlət üçün əlavə vəsaitlərin xərclənməsini gətirib çıxarda bilər. Yəni, ona görə dövlət bu məsələlərdə yalnız seçmə yolu ilə bu proseslərə nəzarət eləyə bilər və bu da, yəni, yenə də istənilən halda bəzi qeyri-şəffaf məqamların baş verməsi halları mümkün olacaq. Ancaq məsələn, yaxın gələcəkdə iri özəlləşdirmənin baş verməsi baş tutarsa və dünyada, bayaq qeyd etdiyiniz kimi, dünyada məsələn bu proseslər bizdən daha az narahat edir. Amma orada da ictimaiyyəti narahat edir. Məsələn, olsun dövlət sifarişləri xüsusi strateji əhəmiyyətli tikillərin tikilməsi zamanı dövlətin özünün bilavasitə müdaxiləsi halları olur. Yəni, bu bütün dünyada mövcuddur. Ancaq müqayisə imkanlarının mövcud olması üçün özəl dövlət və özəl sektorun birgə partnyorluğuna daha geniş
Ve bunun için de siz qeyd elədiniz kimi ilk növbədə nəzarət mexanizmi olmalıdır. Zahir müəllim, baxın siz qeyd elədiniz ki, dövlət və özəl sektor burada birlikdə əməkdaşlığı aparmalıdır. Necə qurulmalıdır bu mexanizm? Yəni, əslində bugün deyək ki, dövlətin əlində bütün artıq verilənlər büyük data deyək də. Yəni, büyük data artıq dövlətin əlində bir resurs olaraq ən güclü nəzarət mexanizmidir. Yəni, deyək ki, təksiz qova saytı vasitəsilə, məsələn, dövlət vergi xidmətinin saytı vasitəsilə artıq sahibkarlıq subyektlərinin bütün fəaliyyətinə şəffaf nəzarəti həyata keçirmək mümkündür. Bugün göndərilən qayma, şirkətin dövriyyəsi, işçi sayı, demək olar ki, anında dövlətin əlində, yəni dövlət orqanlarının əlində, nəzarət orqanlarının əlində anında bu prosesləri izləmək mümkündür. Heç bir, yəni qeyri-şəffaf mühitin yaranması hallı, yəni halına imkan da belə yoxdur. Eyni zamanda, məsələn, bir çox məhsulların, deyək ki, məsələn, dövlət və özəl sektorun birgə fəaliyyəti. Məsələn, bu nədir? Bugün tenderdə iştirak edən bir şirkət haqqında 2-3 il öncəkindən daha çox məlumat tələb olunur və bu qanunvericiliyin tələbidir və bu yaxşı haldır. Ancaq siz təsəvvür edin ki, əvvəllər belə şeylər yox idi. Məsələn, bugün tenderdə iştirak etmək üçün bir müraciət göndərilsə vergilər vergi xidmətinə, yəni avtomatik olaraq çox qısa zamanda təqdim olunan məlumatlar şirkətin tarixi, onun ümumiyyətlə vergi qanunvericiliyinə münasibəti haqqında, hətta şirkətin təsisçisi haqqında, şirkətin direktorunun əvvəlki fəaliyyəti, yəni artıq bunlar hamısı onlayn qaydada dövlətin, yəni elektronlaşma sürətlə baş verdiyi üçün bütün bunlar hamısını nəzarət etmək mümkündür və bu, belə deyək ki, əgər düzgün şəffaf şərtlər olacaqsa, bütün bu məlumatların həm də ictimailəşdirilməsində hansı problem ola bilər ki? Bu sualın cavabını elə sizin özünüzdən öyrənəcəyik. Deyərdik ki, Roman bəy ilə yenə əlaqəmizi saxlayaq. Roman bəy, siz biraz əvvəl qeyd elədiniz ki, bu qanunun yenidən təkmilləşdirilməsi ehtiyacı var. Hal-hazırda qanun var, amma yenidən baxılmalıdır. Hansı dəyişiklər eləmək lazımdır ki, nəzarət mexanizmi də qaydasında olsun və burada şəffaflıq da təmin edilsin? Ümumiyyətlə qeyd etmək istəyirəm ki, satın alma proseduru ilə bağlı qanunvericilikdə olan müddialar, bu prosedurun özünün nə dərəcədə şəffaf olub-olmaması əvvəlki illərə nisbətən bu il daha çox gündəmdədir və müzakirə mövzusudur və qanunvericiliyin də təkmilləşmə zərurəti ona görə yaranıb ki, artıq bu sahədə belə deyək ki, müsbət istiqamətlər müəyyənləşdirilmişdir və konkret olaraq yaxın gələcəkdə də daha da normativ sənədlərin təkmilləşdirilməsi, dövrün tələblərinə uyğunlaşdırılması mexanizm üzərindədir. Əsasən təkliflər bu istiqamətdədir ki, hal-hazırda olan mövcud normalarla belə deyək ki, sahibkarların təbii ki, iştirak imkanları var. Sadəcə olaraq bu prosedurların daha da şəffaflaşdırılması, daha geniş əhatə dairəsinə malik olması üçündür. Qanunvericiliklə bağlı biz qeyd edə bilərik ki, satın alma prosedurunun özünün belə deyək, subyektiv meyarlar əsasında hər hansı bir şirkətin müəyyən edilməsi yaxud digər bir şirkətin müəyyən edilməsi burada tamamilə konkret normalar yoxdur. Yəni praktiki olaraq zaman keçdikcə o qanunvericiliyin də həmin zamana uyğunlaşdırılması məsələsi. Çünki biz bilirik ki, tenderdə qalib gəlmək üçün şirkətin özünün kifayət qədər təkmil bir keçmişi olmalıdır. İstər vergi qanunvericiliyinə əməl etməsi ilə bağlı, istər əvvəlki fəaliyyəti ilə bağlı hər hansı bir pozuntuya yol verməməsi, eyni zamanda onun maliyyə riskləri, insan riskləri və s. Bu da artıq böyük şirkətlərin daha çox tenderlərdə qalib gəlmək imkanlarını və bir neçə tenderi udmaq imkanlarını yaradır. Ona görə bu balansın özünün yaradılması, digər şirkətlərin də aktiv şəkildə bu prosesdə iştirak etməsi üçün müəyyən stimullaşdırıcı addımların atılması da doğrulardır. Yəni, qanunvericiliklə biz sərt tələblər qoysaq ki, əgər mütləq dərəcədə qanunda bu şərtlərə cavab verən şirkətlər yalnız iştirak edə bilər tenderlərdə, belə olan təqdirdə Azərbaycanda da ümumiyyətlə bu cür iri şirkətlərin say çoxluğu o qədər də deyil. O baxımdan da ki, hesab edirik ki, yenə də haqsız rəqabət mühitinə gətirib çıxacaq. Yəni, qanunvericiliklə olan sərt imperativ normalarla yenə də bu vəziyyətin tamamilə belə deyək, şəffaflaşdırılması yaxud tamamilə belə deyək ki, subyektiv meyarların aradan qaldırılması üçün əsas ola bilməz. Ona görə də hesab edirik ki, ən ciddi addımlar odur ki, hazırki məqamda tenderlərin özünün bütövlükdə keçirilmiş bütün tenderlərin açıq elan olunması, bərabər şəraitin yaradılması və yeni bu prosesə qoşulan şirkətlərin prosesdə daha aktiv iştirakı üçün müəyyən qədər onlara da imkanların yaradılması daha doğru olardır. Çünki biz qeyd etdiyimiz kimi sərt əgər qaydalar müəyyənləşdirilərsə və şərtlər müəyyənləşdirilərsə bu zaman artıq orta və kiçik sahibkarların həmin prosesdən kənarda qalması və yenidən əvvəllər qeyd etdiyimiz
Məsələn, konkret şirkətlər tərəfindən bütün işlər götürülürdü və onlar tərəfindən satın alma prosesində əsas iştirakçılar onlar olurdu və qısa bir belə deyək, siyahı var idi bununla bağlı. Yəqin ki, burada sahibkarların özlərinin belə deyək, rəqabətliyinin artırılması üçün ən azından daha çox digər orta və kiçik sahibkarların da iştirak imkanlarının genişləndirilməsi üzərində işlərin aparılması doğru olardı. Roman bəy, çox sağ olun, çox minnətdarıq sizə. İstərdik ki, Zaur müəllim, sizə söhbətimizi davam etdirək. Deməli, qanun var, qanun sadəcə təkmilləşdirilməsinə, yeniləməsinə ehtiyac var. Əsas problem nəzarətin olunmasındadır. Nəzarət necə qurulmalıdır? Ümumiyyətlə, biraz əvvəl dediyimiz kimi, yəni dövlət burada birbaşa iştirak edirsə, o, nəzarət necə qurula bilər? Məncə nəzarətdən öncəki bir addımda var. Bu daha çox rəqabət mühitinin formalaşdırılmasına. Biz bayaq qeyd etdik ki, bu məsələ biznes üçün də aktualdır. Məsələn, ictimaiyyət üçün də davamlı şəkildə müzakirə olunur. Yəni hətta sosial şəbəkələrdə belə məsələn insanların marağı var ki, yəni görək məsələn bu xərcləmələrdə özəl sektorun payı nə qədərdir? Ekspertlər, müxtəlif ekspertlər bu haqda geniş yazılar, statuslar qeyd edirlər və burada əsas giriş bariyerlərinin də çətin olması problem yaradır. Yəni, nəzarət nə üçün lazımdır? Şəffaflıq olsun. Amma giriş bariyerlərini bir qədər zəiflətsək, artıq rəqabət tərəfdarı olan daha çox şirkətlər eyni tenderdə daha çox iştirak edib həmin tenderlərdən pay almaq istəyəcəklər. Olmasın tender olsun qiymət katirovkalar olsun, məsələn 3 milyondan 5 milyondan kiçik layihələr olsun. Yəni bura kiçik biznesin daha çox can atması əslində şəffaf bir mühiti öz-özünə tənzimləyə bilər. Biz ona nəzarət olmayacaq. Axı dövlət birbaşa bu tenderlərdə iştirak edirsə və birbaşa maliyyəni ayırırsa, burada özəl sektor onlar rəqabət apara bilməz. Yəni, siz qeyd edirsiniz ki, rəqabət mühitini yaratmaq lazım. Yəni, rəqabət mühitini yaratmaq üçün də kifayət qədər dünya təcrübəsi var. Yəni, dövlətin bu prosesdə iştirakını minimuma endirmək lazım deyilmi sizə? O, əlbəttə ki, strateji olaraq ən düzgünü olardı. Çünki getdikcə bu tip xərcləmələr, məsələn, belə deyək, hər hansı bir dövlət müəssisəsində bugün dövlətin payı var, lakin özəlləşdirilmə tam həyata keçiriləndən sonra artıq şəffaflığın keşiyində durmalı olmaq üçün rəhbərliyi, deyək ki, idarə heyətini ən çox məcbur edən tərəf kim olacaq? Səhmdarlar. Yəni səhmdarları heç vaxt bu məsələdə razı salmaq o qədər də yəni səhmdarları belə məsələlərdə razı salmaq o qədər də asan olmayacaq. Səhmdarlar özləri marağında olacaqlar, davamlı şəkildə audit hesabatlarını tələb edəcəklər, hətta ola bilər lap rüblük olsun, aylıq olsun və bu artıq sahibkarlıq eyni zamanda belə deyək, geniş özəlləşdirilmənin, iri özəlləşdirilmənin uğurla həyata keçirilməsindən sonra bu xərclərə ciddi nəzarətə, dövlətin də lap belə ciddi cəhdlə müdaxiləsinə ehtiyac olmayacaq. Çünki artıq səhmdarlar, sahibkarlar özləri xərclərin effektivliyini təmin etməkdən ötəri vaxtaşırı rəhbəri qarşısında xüsusi tapşırıqlar qoyacaqlar. Ancaq digər tərəf, axı bu nəzarət sistemi belə deyək ki, sonda gəlib cəzaya bağlanacaqsa, və əvvəldə də biz kifayət qədər şərait qoymuşuqsa ki, tutaq hələ qanunvericiliyin mi uyğun olması və yaxud da giriş bariyerlərinin çətin olması, giriş bariyerlərindən başqa, məsələn, xırda şirkətlər var, bunlar da girib tenderdə, məsələn, ola bilər ki, effektiv idarəçiliklə, hansısa bir, məsələn, zəruri bir resurslarla, məlumat bazası ilə, informasiya ilə və yaxud da bir xüsusi texnologiya ilə tenderlərdə iştirak edib qalib ola bilər. Ancaq giriş bariyerləri, məsələn, hərdən olur, məsələn, görür ki, tenderdə iştirak haqqı 3000 manat, 50000 manatlıq bir kiçik bir katirovkanın, yəni bir qiymət sorusunun üzərində 3000 manat iştirak haqqı, elə sahibkar elə 5000 manat qoyacaq da, yəni onun üstündə bir 10% xalis mənfəət qalma ehtimalı var da. 3000 bu başdan ödəməyə adı nədir? Yəni, məsələn, giriş bariyerlərinin sadələşdirilməsi hesab edirəm ki, gələcəkdə bu sahədə rəqabət mühitinin genişlənməsinə şərait yarada bilər. Olsun, giriş bariyerləri olsun, analoji sahədə təcrübəsi. Əlbəttə, bu, məsələn, xüsusi təyinatlı tikinti işlərinin aparılması, stadionlar, metropoliten işləri, tutaq ki, aviasiya sektoru üçün, bunlar da ola bilər. Lakin standart bir işlərdə analoji təcrübənin olmasına niyə ehtiyac var ki, məsələn, Hörgüşün, Suvaq işin Azərbaycanda, yəni bütün rayonlarımızda eyni keyfiyyətlə görə bilən ustalar da var. Sadəcə o ustalardan tutaq ki, böyük bir komanda qurub, həmin kiçik bir tender udmaq istəyən bir şirkət asanlıqla qələbə çala bilər, lakin qalibi ola bilər tenderdə. Daha birisi, məsələn, bank təminatları hələ tender udulmayıb, onda şirkət iştirak edəcək. Təminat məktubu üçün şirkətlərin müvafiq xərcləri çıxacaq. Qoy, məsələn, bu şərt olaraq qoyulsun, bəli, tender udacağın təqdirdə lap o faiz artsın, təminat məktubu böyük məbləğə verilsin ki, bəli, dövlət paylayacağı pulu tam əmin olmalıdır ki, verilən tenderin qalibi məsuliyyətlə,
uğurla, keyfiyyətlə başa çatdırmalıdır. Çünki əks halda bu səmərəsiz deyil. Zahar mənim, tenderdə əsasən o tender proseslərini izləyərkən konkret şirkətlər iştirak edir və siz də o barədə dediniz ki, xüsusi nüfuzu olan bu bazarda yeri dəyər olan şirkətlərdir. Deməli, digər bir şirkət bu tenderlərə qoşula bilmirlər. Çünki yaxşı azdır, təcrübəsi yoxdur və s. əvvəlki təcrübəsi olmalıdır. Sizcə bu məhdudiyyət nə ilə bağlıdır? Bu məhdudiyyətin ümumi olaraq, yəni bayaq qeyd etdiyimiz kimi, xüsusi texnologiya, xüsusi bacarıqlar, xüsusi bir iş qaydaları tələb edən lisensiyalı fəaliyyət növləri, məsələn, bunlarda bunun olması pis hal deyil. Yəni, biz naxşı bir şirkətə böyük bir layihəni verib, dolayısıyla həmin o şirkət üçün böyük problemlər, hətta bu kriminal qədər gəlib çıxa bilər də, biz yəni, effektiv idarə etmə olmadan, təcrübəli komanda olmadan, yəni, ola bilər ki, tikinti düzgün həyata keçirilməsin, yəni, dövlətin vəsaitlərində itkisinə səbəb ola bilər. Belə tələblərin qoyulması bu sayıdan pis deyil. Ancaq, məsələn, əvvəlki tender təcrübəsi olmayan, hətta kiçik bir tender sorulda iştirak edə bilməməsi tələbi, bu, yəni, bu o deməkdir ki, getdikcə bazar həmişə daralacaq. Yəni, kimin əvvəlki təcrübəsi yoxsa, heç vaxt bunun təcrübəsi olmayacaq. Yekunlaşdırsaq, Zahar mən, bu proseslərdə birbaşa şəffaflığı təmin etmək üçün nə etmək lazımdır? Yəni, əsas radikal addım dövlətin bu tenderlərdə iştirakını məhdudlaşdırmaqdır. Bax, digər dövlət, özəl sektor münasibətləri qısa olaraq necə tənzimlənməlidir? Və yaxud da siz bu prosesin sabahını necə görürsünüz? Çünki artıq dövlət şirkətləri özü də digər bir idarə etməyə verildi. Deməli, səmərəli deyil. Çox qısa zəhmət olmasın. Maksimum özəlləşdirmə, yəni getdikcə dövlət, iqtisadiyyatın, dövlətin payının azalması, maksimum özəlləşdirmə bu prosesin qismən həllinə gətirib çıxaran məsələlərdən biridir. Digəri, artıq işlərin, xidmətlərin, hətta idxal olunan malların, yerli istehsal olunan malların orta keyfiyyətlərinin reyestri yaradıla bilər. Və bu reyestri yaradılarsa, yəni eyni qiyməti olan bir məhsulu, məsələn, dövlət layihəsi deyib 2 qat, 3 qat, 5 qat, 10 qat qiymətə satmaq imkanları mümkün olmayacaq. Və bu imkanlar mümkün olmayacaqsa, artıq orada şəffaflıq özü özünü təmin etmiş olacaq. Çünki müqayisə imkanları olacaq. Yəni nəzarət nə vaxt effektiv olur, nə vaxt ki biz müqayisə etməyə imkanlarımız var. Yəni rəqəmlər bazası, məlumat bazası və bunun üçün də artıq o elektron hökumət istiqamətində böyük işlər görülür və bu təkcə qanunvericilik bazası, şəffaflaşma bu işin prosesin başlanğıcını təyin edəcək. Gedişat mexanizm və buna nəzarət isə artıq böyük verilənlər bazası. Yəni bugün qeyd etdiyimiz kimi məhsulların nomenklaturası, əmtəyə nomenklaturası, idxal olunanmalar. Artıq bu məhsullar haqqında bugün gömrükdən bir məhsul keçirmək istəyəndə analoji məhsulun bazar qiymətini tapmaq üçün 5 dəqiqə vaxt olur, lazım olur. Yəni 5-10 dəqiqə bunu həll edə bilirlər. Yəni gələcəkdə də tenderlərə təklif olunan, məsələn, bir tikintinin 1 kvadrat metr qiymətinin əgər xüsusi bir tikinti deyilsə, onun qiyməti artıq bütün nəzarət mexanizmi həyata keçirən orqanlarda var. Hər hansı bir əmtəyin idxal qiyməti də var, onun üzərindəki tariflərini də çox qısa zamanda müəyyənləşdirmək olar. Və hesab edirəm ki, gələcəkdə nəzarət mexanizmini effektiv qurmaq üçün böyük yəni elektronlaşma, elektron hökumət istiqamətindəki işlərin sürətləndirilməsi və bir də dövlət iqtisadiyyatının daha sürətlə özəlləşdirilməsi, yəni dövlət məsələlərini çox qısa zamanda özəlləşdirilməsi səbəb olacaq. Zahar müəllim, deməli, giriş bariyerlərinin qarşısını almaq və bu sahəni də sahibkarların öhdəsinə versək, onlar özləri öz şəffaflığı təmin edəcəklər. Nəzarət mexanizmində öz-özünə qurulacaq. Bəli, çox sağ olun, Zahar müəllim, minnətdarıq biz sizə. Bəli, dəyərli izləyicilər, biz bugün dövlət satın almaları tender proseslərindəki şəffaflığı təmin etmək üçün nə etmək lazımdır? Bununla bağlı hüquqşünas vəkillər kollegiyasının üzvü Roman Qaraşov və qonağımız Zaur Əhmədovla müzakirəsini apardıq. Növbəti gün sabahsa digər mövzularla yenidən qarşınızda olacağıq. Sağ olun, sağlıqla qalın.